Ermənistan-Azərbaycan sərhədində baş verən təxribat zamanı sizin paylaşdığınız bir status araşdırma yazısı bütün dünyanı demək olar ki dolandı. Türkiyə mediası yazdı, xarici media yazdı. Siz yazmışsınız ki, həmin Tovuzda, həmin o kəndlərdən beynəlxalq boru kəmərləri keçir və Ermənistanın da elə bu boru kəmərləri üzərindən təxribat yazmaq istəyir. Yəni, Azərbaycan nə etməlidir ki, ən azından beynəlxalq boru kəmərlərini qoruya bilsin və ümumiyyətlə bu təxribat barəsində bir qədər danışarız zəhmət olmasa? Ümumiyyətlə, bu kəmərlərdə hökumətlər arası saziş var. Gürcüstanla Azərbaycan, Türkiyə hansı ərazidən keçirsə, hökumətlər arası saziş var və məsuliyyət var, öhdəlik var. Bu öhdəliyə tək hökumət yox, həmin kəmərin pay bölgüsündəki qazancları, ki, kimin neçə faiz payı var, şirkətlər, ölkələr və s. və s. Ermənin cəsarəti çatıb kəmərə nəyəsə ata bilməz. Sadəcə olaraq, nəyə görə ata bilməz deyirəm, oradan 4 kəmər keçir, 4 yan yanaşı. Və mən çox təəssüf elədim ki, o Tovuzda atışma başlayan kimi, bəlkə də Azərbaycan hökuməti nəsə çəkincənliyi olub, yaxud da ki, nəsəsə bir səbəbdən həmin günü məsələni qaldırmadılar. Düzdür, 3-4 gün keçdikdən sonra Sokardan da müxtəlif dediyin kimi reaksiyalar gəldi ki, Ermənistan kimisə hədəsini yerinə yetirir və yaxud da hansı ölkəninsə, yaxud da ki, hansı qurumunsa, bu sadəcə olaraq biraz kubut çıxsa da deyərdim ki, bu sadəcə itürüşünə bənziyərdi. Amma ki, narahat olmalı amillər də var da. Bu kəmərə 4 kəmər keçir Tavuz rayonun ərazisində. Strateji əhəmiyyətli rayondur Tavuz rayonu. Bu Tavuz rayonunun özündən 13 kəndindən, Aqstafanın 10 kəndindən, Şəmkirin isə 13 kəndindən bu kəmər keçir. Və gördün ki, Dondar Uşkerca atırdılar və ən yaxın kənd Əlibəyli kəndidir. Hansı ki, bu Əlibəyli kəndi Ermənistanla sərhəddir. Hər halda atsalar, Ermənistan özü də kef eləyə bilməz ondan. Yenə deyirəm, 4 kəmər gedir. Bakı, Tiblisi, Ceyhan, Qərb İxrac boru kəməri, o neft kəməridir. Bitisi neft kəməridir. Cənubi Qafqaz boru kəməri, qaz boru kəməridir. Cənub qaz dəhlizi, cənub qaz dəhlizi, cənub Qafqaz boru kəmərinin genişlənməsidir. Bakı, Ərzurum, qaz ixrac boru kəmərinin genişlənməsidir. Və bu kəmərdə, bunun üstündə dayanmaq istəyərdim, xüsusi əhəmiyyət kəsb edən kəmərdir. Yəni, bir, qorxuzmaq, mesaj, mən Tovuz rayonundayım, sizin üçün çox əhəmiyyətli obyektdir və kiməsə mesaj, kiməsə mesajını çatdırır. İkinci halda, mən xüsusindən və incikli dayanmışam ki, Cənub Qaz Dəhlisi ilə əlaqədər. Cənub Qaz Dəhlisi ilə bu müqabilə, o barədə Şahdəniz 2 layihəsi ətrafında danışıqlar çoxdan gedirdi. 14-cü il 18 noyabrında bu kəmərlə bağlı qol çəkildi və kəmərin ümumi qiyməti 40 milyard dollar civarında bu qiymətləndirilmişdi. Bunu səhv eləmirəmsə 10 milyardını Sokar verirdi. Azərbaycan ərazisində ümumiyyətlə bu kəmər, qaz kəməri başlanğıcdan axıra kimi Cənub Qaz Dəhlizi getmir. Azərbaycan ərazisindən Cənub Qaz Dəhlizi adına, demək, bayaq dediyim kimi Bakı-Ərzurum kəmərin genişlənməsindən əlaqədar yaranmış bir kəmərdir və Qaradənizdə, Türkiyə ərazisi hesab olunan yerdə Adriatik dənizinə qədər TANAP adlanır. TANAP Adriatik dənizi Yunanistan, İtaliya sahillərinə gedir bu kəmər, sonra Avropa ərazisində şaxələnmə gedəcək. Məsəl üçün, mən bir dəfə almanlarla danışanda onlar, mən danışandan əlavə bir dəfə səhv eləmirəmsə, rəsmisi bir dənə almanların dedilər ki, bu kəmər Azərbaycan qazı bizim Rusiyadan asıllığımızı 10% azaldacaq. Hər halda 10% də az deyil. Ona görə ki, Azərbaycan qazı bildiyim qədər daha ucuz satılır müqayisədə.
Və bu kəmər həm üçün strateji əhəmiyyətli obyektdir, həm o ölkələr üçün riskə qoyula biləcək kəmərdir. Məsəl üçün, murdarlıq eləmək istəyəndə təxribat yolu ilə nə istəsən deyə bilərlər və buna görə də Azərbaycandan da çox Azərbaycan qazını alan ölkələr narahat olmalıdır. Çox təəssüf edirəm ki, Türkiyə o dəqiqə öz etirazını bildi, öz köməyini bildirdi və Azərbaycanın bu sahədə yanında olduğunu bildirir. Mən düşünürəm ki, yalnız TANAP-a görə yox, yalnız Ceyhan'a görə yox, kəmərlərə görə yox. Türkiyə həmişə hər ağır gündə Azərbaycanın yanında olub. Avropa hər şeyə münasibət bildirəndir. Tutaq ki, ölkə ərazisində nəyisə bir qarşı durma yarandı, nəyisə bir hadisə baş verdi. Mən bunu demirəm, bu yaxşı şeydir. Yəni, siyasi cəhətdən ölkədə bu və ya digər sahələrdə, insan hüquqları ilə əlaqədə, təşəkkür edirəm, qoy versinlər. Bəyanət, bəyanət dalınca gedir. Düşünürəm ki, nəyə səslərini çıxartmadılar? Sonda yavaş-yavaş narahat oldular. Nəyə görə mənim ölkə analitiklər, yaxud da ki, özüm qarışıq, QHD qrupları, ekspertlər bu həycan təbliğindən Avropanın müxtəlif ölkələrinə göndərməliyilər ki, kəmər risk altına düşə bilər. Niyə göndərmədilər? Bax, kimdən qorxdular? O məni narahat elədilər. Sokardan təşəkkür edirəm ki, İşət Nəsirov bir mesajı göndərdi. Bu vaxta kim niyə sustular? Niyə zamanında susmadılar ki? Niyə eləmədilər? İndi baxıram, Avropanın ölkələrində bizim Azərbaycandan olan insanlar döyülür aksiyalarda. Həmin ölkələrdə döyülürsə, ölkə qazılacaq. Nəyə görə dinilmir? Nəyə görə bəyanətlər verilmir? Nəyə görə həmin narahatçılıqlar ifadə olunmur? Axı, siz bilirsiniz ki, beynəlxalq təşkilatlar tez-tez narahat olandılar Azərbaycan. Genə mən deyirəm, qulaq sən düşünməsin ki, mənim ölkəmdə insan hüquqları pozulduğu halda, əgər beynəlxalq təşkilatlar buna münasibət bildirirsə, çox sağ olsun. Amma indi bu riskdir. Bu insan ölümü ilə nəticələ bilər. Bu fəlakət ola bilər. Heç də deyə bilməz ki, mən bilirəm, bu mesajdır. Amma bu mesajın dalında bir terror da dayana bilər, qərəzlilik də ola bilər və bundan tək Azərbaycan riskə məruz qalmır. Kəmərin uzunluğu 4000 km yaxındır, hələ paylaşmamış və gec deyil və Azərbaycan bu sahədə işləməlidir. Azərbaycan hökuməti, Xarici İşlər Nazirliyi, Energetika Nazirliyi ən əsasən, SOCAR-ın özü, SOCAR bu layihədə böyük paya malikdir, Azərbaycanı təmsil edir və bu sahədə mütləq dərəcədə fəaliyyət artırılmalıdır. Dövlət başqadır, hakimiyyət başqadır. Dövlətimiz parça-parça olub. Dövlətimiz daimi təhdiddədir. Bugünlərim Tovuz rayonunda atışma olur, hər yerə o pis arvadlar kimi həyasızlıq eləyir. Amma Qarabağ yanı rayonlar işğaldadır. BMT-nin də 4 qətnaməsi var. O da yada düşmür. Niyə ermənin haray basıb ki, mənim sərhəddimi pozur? Amma BMT qətnamələrinə sahib çıxa bilmir. Və müxtəlif ölkələr bu işğalı arada bir yadlarına saxlayırlar ki, narahatdır, amma o işğal faktını ortaya qoyub, qeyri-şərtsiz azad edilməsini ortaya qoymurlar. Və o qeyri-şərtsiz azad olmanın monitoringini aparmırlar. Nətər olur başqa qətnamələrin monitoringi aparılır, işğalın monitoringi aparılmır. Bax, narahat eləyən odur ki, Avropa sakit durmamalıdır. Avropa bu sahədə də mütləq dərəcədə narahat yox, hərəkətə keçməlidir. Mirvar xan, bu layihələrdən, bu boru kəmərlərindən təkcə Azərbaycan yararlanmır. Qeyd etdiyiniz kimi, bu 4 boru kəmərindən ona yaxın ölkə yararlanır. Bəs haradaydı o ölkələr, niyə bir ciddi reaksiya bildirmədilər? Ölkə ilə qazı almayıb, alacaqlar. Onlar, mən siyasətlərini bilmirəm,
Məsəl üçün, əsas Sokar gene fəaliyyət olmadı. Mən dediyim kimi, Unified şirkəti ilə Almaniyanın qaz satışı ilə məşğul olanların da özündə müqaviləsi var. Ola bilsin ki, hansısa bir yazışmalar gedir, hansısa münasibətlər bildirir. Amma mən yanaşma tərzimlə ki, bu ölkələr hələ qazı almayıb, amma qazını alma bağlı müxtəlif müqavilələr var. Sadəcə olaraq, düşünürəm ki, bu sahədə də elə bir ayrı seçicilik var. Tutaq ki, bu hansısa bir erməninin sərhəddə, Tovuzda neysə yaralanması har-haraşi ilə, qışqırıq ilə qarşılanır. Amma strateji əhəmiyyətli obyektdə malik olan ölkə çoxu da sərhədlə keçir. Və bayaq dediyim kimi, hər bir əraziyə həmin ölkə cavabdehdir və o cavabdeh ölkələr də demir. Niyə? Ona görə ki, mən düşünürəm ki, biz özümüz də günahkarıq. Səfirliklərimiz də günahkardır. Nazirliklər də günahkardır, bayaq sadaladıqlarım. Özümüz də işləməliyik, biz də car çəkməliyik, biz də hay qaldırmalıyıq. Hələ indindir biz piketlər keçirilik. O piketlərin də təşkilində hələ görürsün ki, aqressiya və nə var. O piketlərin birində də səslənmir ki, Xarici İşlər Nazirliyi ya da ki, səfirlər də bir də səslənmir ki, axı kəmərlər deməsinlər ki, başa vurmanın biz sizə qaz verirəm. Kəmərləri təhlükə gözləri. Erməni aqressiyası kəmərlərə qarşıdır. Onu işlədə bilməzlər. Ermənistanın Tovuzdakı müharibəsi bir mənalı kəmərlərə qarşıdır. Qaz və neft kəmərlərinə qarşıdır. Və həmin bu kəmərlərlə əməkdaşlıq edən dövlətlərə? Həmin belə çıxır ki, nətə dolayısıyla, düzünə və dolayısıyla. Həmin ölkələrə də onlar meydan oxuyurlar, belə demək olar. Həmin kəmərlər terroru da məruz qalar, təxribada da məruz qalar. Mən demirəm, güclü qorunur, mən düşünürəm, güclü qorunur. Ölkələr arasında saziş var, amma çox vaxt saziş dolu fərşidə, sazişlərin pozulduğunu müharibələri də görmüşük. Bioloji silahları da görmüşük və s. Ona görə də Azərbaycan bu sahədən mövqeylərini möhkəmlətməlidir. İndi növbə əskərlərimizin yox. Düşünürəm, müvafiq nazirliklərindir. Düşünürəm ki, bizim özümüzün vətəndaş cəmiyyəti də mütləq sahədə fəaliyyətimizi artırmalıyıq. Güclü ekspertlərimiz bu sahədə fəaliyyət göstərməlidirlər. Danışıqları aparmalıdırlar, məqalələr çap olunmalıdır. Türkiyədən başqa bir yerdə belə məqalələr görsən, yox. Heç yerdə araşdırma yazıları da getmir. Düşünürəm ki, xaricdəki Azərbaycanlılar, səfirliklər, beyinlərimiz var. Mən demirəm, bir günlə Avropaya meydan oxuyaq, onlardan müharibə tələb eləyək. Amma sadəcə yaxşı araşdırma yazıları getməlidir və dünya bazarına neft çıxardan, qaz çıxardan Azərbaycana təhdid edən, Həmin bu nefti qazı ilə təhdid edən Ermənistanı geriyə, Yerevana atmalı və torpaqları təcili surətdə azad olunmasına nail olmalı. Azərbaycan sərhədi yoxdur. Azərbaycan sərhədləri təmin olunmalıdır. Azərbaycan neftdən başqa qızıl yataqlarda ermənilərin işğal, Kəlbəcərin dodudur. Yenə susuruq. Orada gəlib işləyən xarici şirkətlər var. Susuruq. Ona görə ki, nə yazanımız var? Nə pozanımız var, nə araşdırmalarımız var. Azərbaycanda elə jurnalistə əməkdar, xalq, bilmirəm, nə isə yazıq. Vətənə xidməti görə. Hə, vətənə xidməti bu sahədə eləyirlər. Mirvar xanım, baxın, siz vətəndaş cəmiyyətinə toxundunuz, mətbuata toxundunuz. Bu, ola bilərmi ki, 2014-cü ildə qəbul olmuş qanun layihəsinin bugünə vurduğu ziyandı? Çünki Kəlbəcərdə su zavodu fikirlər, Onu tikirlər, başqa istismar edirlər qızıl yataqlarını, civə yataqlarını. Amma vətəndaş cəmiyyəti elə bil ki, və mətbuat elə bil ki, bir qədər lal görsənir. Bu 2014-cü ildəki layihəyə... Çox sağ ol, tutdum sənə fikirbə, çox sağ ol. 14-cü ilə kimi bizim son vaxtla lap azalıb. Deməli, həm üç ölkənin beynəlxalq görüşləri olurdu, beynəlxalq seminarlar olurdu, konferanslar olurdu. Ölkədə müzakirələr gedirdik, vətəndaş cəmiyyəti aktiv iştirak edərdi bütün tədbirlərdə və orada çıxışlarını edə bilirdi, sözünü deyə bilirdi. Azərbaycanda indi 3000-ə yuxarı qeydədə keçmiş vətəndaş cəmiyyəti var. Vətəndaş cəmiyyəti
Hani deyin ki, müstəqil, deyil müstəqil. Vətəndaş cəmiyyətinin əli qolu bağlanıb. Müstəqil jurnalistlərin əli qolu bağlanıb. Maliyyə ilə, ofis ilə, bütün resurslarına görə onları demək olar ki, köməksiz qoyublar. Əlimizdə bir dənə sosial şəbəkələrdir. Bəzən görürəm ki, vətəndaş cəmiyyəti hətta yaddan çıxardıb ki, onlar müstəqil olmalıdır. Ölkədən müvafiq dövlət qurumlarından hələ tələb eləyirlər ki, niyə bizi dəvət eləmirsiniz, məsələn, operativ qərargahının iclaslarına, yaxud da ki, virusla bağlı mübarizəyə siz bizi niyə dəvət eləmirsiniz? Vətəndaş cəmiyyəti heç yerə dəvət olunmalı deyil. Vətəndaş cəmiyyəti qeyri-siyasi, qeyri-biznes bir təşkilatdır. Vətəndaş cəmiyyətinin əli qolu bağlanıb, bax, bununla da əlaqədar xarici diplomatiyasına da Azərbaycanın vurduğu ziyanlardan biridir. Xarici İşlər Nazirinə qeyd edirlər iş şöbəsi var. Hansı işdir qeyd edirlərinə? Bu dəqiqə ki, o Xarici İşlər Nazirinin o beyinli qeyd edilərə, müstəqil qeyd edilərə ehtiyacı var. Ağıllı ekspertlərimiz var, onlara ehtiyacı var. Dəvət ediblər, onlarla bir əməkdaşlığı var, yaxud da ki, prezident aparatında, yaxud da ki, başqa idarələrdə dəvət eləməklərinə ehtiyacı yoxdur. Onlarla bircə bu xarici ölkələrdə bu dəqiqə sərhədimizdə baş verən hadisələrlə əlaqədar həmin güclü QHD-lə ehtiyacı var. Qalmayıb oğlum güclü QHD. QHD-lər get-gedə sıradan çıxıb. Görüntüdür, imitasiyadır. Azərbaycan QHD-ləri 2014-cü ildə məhv olub. Kim gücünü çatır, Moqikanlar 2010-cu fəaliyyətdədirlər elə.